Alimlər buyurur ki, kiminsə özünü dinin qeyrətini çəkən kimi görsən, yəni kimsə özünü dinin qeyrətini çəkən kimi görsədirsə, aldanma. Yəni o demək deyil, kimsə özünü dinin qeyrətini çəkən kimi görsədirsə, yəni özünü dində qeyrətli görsədirsə, sən ona dərhal inanmalısan, aldanmalısan, yox. Aldanma deyib alimlər. Bax, Firon, Fironluğunla görün nə deyir. Allah təbarakə və təala onun haqqında xəbər verir ki, deyirdi ki, inni əxafu ən yubəddilə dinəkum. Mən qorxuram ki, Musa sizin dininizi dəyişsin. Əv və ya ən yudhira fil ard əl-fəsəd. Və ya yer üzündə fəsad törətsin. Narahat olur. Yəni, güya Firon sanki narahat olur. Musa bunların dinini dəyişəcək və ya yer üzündə fəsad olacaq. Yəni, özünü qeyrətli kimi görsədirdi. Yəni, sanki bu, narahat olub. Ona görə hər adama aldanma. Hər adam çıxıb özünün dinin qeyrətini çəkən kimi görsədirsə, narahat olub. Narahat olmağını izhar etdirirsə, aldanma ona. Hətta bax, Zulxüveysara, ilk, yəni xavaricilərdən olan, gəlib Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, ya Muhammed, i'dil, ey Muhammed, adil ol. Fə innəkə ləm təədil, sən adil olmadın, deyir. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, vay həq, vay olsun sənə, deyir. Mən adil olmasam, kim adil olacaq? Yəni, güya bu, yəni dinin özünü dində qeyrətdi, yəni narahat olub ki, Peyğəmbər sallallahu aleyhi ve sellem adil olmayıb. Deyir, ya Muhammed, i'dil. Yəni, özünü qeyrətdi kimi görsətməyə çalışırdı. Yəni, bu güya narahat olub insan. Sanki, yəni, yer tapmır özünə. Muhammed sallallahu aleyhi ve sellem adil olmadı. O belə. Ona görə alimlər deyir ki, yəni aldanma deyir. Hər özünü dinin qeyrətini çəkən kimi görsədən adama aldanma. Və Allah təbarək və təala istəyirəm ki, faydalı etsin.